9-cu qrant müsabiqəsinin qalibi olan 56 nömrəli tam orta məktəbin innovativ kompleks inkişaf modeli layihəsinin təqdimatı keçirilib. Təqdimat zamanı çıxış edənlər layihənin gələcəkdə müxtəlif sahələr üzrə tətbiq imkanlarından, eləcə də sosial-iqtisadi inkişafa verəcəyi töhfələrdən danışıblar. Məktəbin direktoru bu layihənin məktəbin akkreditasiya prosesində ilk addım olduğunu vurğulayıb. Yəni ilk dəfə olaraq məhz bu məktəb akkreditasiya prosesinə cəlb ediləcək. İlk dəfə pilot olaraq məktəb akkreditasiyasına keçiriləcək. Bu ümumi təhsil məktəbləri arasında ilkdir və bu ilki bizim məktəbimizin keçirməyi bizim üçün xüsusi təqdirə layiqdir. Ümumiyyətlə, layihə müddəti 10 aydır, tədris ilini əhatə eləyir və tədris ilində biz birinci mərhələdə müəllimlərin pedaqoji heyətimizi buna hazırlayacaq və eyni zamanda inklüzivliyi təmin olunmaq üçün məktəbdə inklüziv mərkəz açılıb və bunlar şagirdlərə dövlət hesabına inklüziv dəstək göstərəcəyik. Layihəmiz innovativ məktəb kompleks inkişaf modeli layihəsidir. Bu layihə dedikdə biz 56 nömrəli məktəbdə baş verən son yeniliklər nəzərdə tuturuq. Bu yeniliklərdən mən sizə deyə bilərəm, inklüziv məktəb. İnklüziv məktəb dedikdə xüsusi şagirdlər üçün hazırlanmış bir mühit nəzərdə tutulur. Bu mühit hansı ki, digər məktəblərdə yox, məhz bizim məktəbdə yaradılıb. Təhsildə Keyfiyyət Təminatı Agentliyinin direktoru Tural Əhmədov isə ilk dəfə akkreditasiyadan keçəcək məktəbin əsas meyarlarını açıqlayıb. Akkreditasiyaya gedən yolda ilk təcrübədir və sözsüz ki, bu keyfiyyət monitorinqinin daha üst səviyyəsidir. Və bu mənada təkcə bu müvafiq dəyərləndirmə ilə bitməyəcək, eyni zamanda 56 nömrəli məktəbin aidiyyatı heyətinə məhz özünü qiymətləndirmə hesabatının yazılması üçün təlim keçiriləcək və bu da məhz meyarlardan irəli gəlir və məhz yekunda sahə baxışının həyata keçirilməsi ilə fəaliyyət planı tərtib olunacaq və fəaliyyət planından irəli gələrək müvafiq tövsiyələr veriləcək. Qeyd edək ki, bu layihə təhsil müəssisələrinin standartlara uyğun inkişafını dəstəkləmək və yenilikçi yanaşmaların tətbiqini gücləndirmək məqsədi üçündür.